Milletvekili Ceyhun Məmmədov deyir ki, uşaq bağçalarında rüşvətin yayılmasında günahkar valideynlərdir. Bugün bağçalarda islahatlar həyata keçirilir. Elm və Təhsil Nazirliyi bir sıra addımlar atır, mühüm tədbirlər görür. Lakin iş ləng gedir, prosesi daha da sürətləndirməliyik. Təəssüf ki, bağçaların bəzilərində hələ də negatif hallar var. Bu kimi halların ən qısa vaxtda aradan qaldırılması istiqamətində ciddi addımlar atılmalıdır. Əfsuslar olsun ki, belə hallara bəzən valideynlər özləri də rəvac verirlər. Məktəblərdə bağçalara müəyyən vəsait təqdim edirlər. Müəllimləri bu cür vəsaitlərə öyrəşdirirlər. Bağçalar əvvəlki dövrlərdə bu kimi negatif hallarla fəaliyyət göstərib. İşlərini bu istiqamətdə qurublar. Məsələni nəzərdə saxlamalı, prosesi sürətləndirməliyik.